Salam dostlar, bugün sizə qızların biganə qala bilmədiyi 5 möhtəşəm ətri sıralamışıq. Kişilər ətri alarkən sadəcə özlərinin zövqünə uyğun olan qoxulara üstünlük vermirlər. Onlar birlikdə olduqları xanımın da ətir zövqünü nəzərə alırlar. Qadınların qəlbini ovsunlamaqdan həmişə zövq alan kişilər isə heç bir qızın biganə qala bilmədiyi əfsanələşmiş ətirləri almağa çalışırlar. Bu əfsanəvi ətirlərdən xəbərsiz olanlar isə qadınları özlərinə cəlb etmək əvəzinə onları uzaqlaşdıra bilirlər. İlk sırada Dolce & Gabbana gəlir. Reyhan, lavanda, bal, tütün, səndəl və sərv ağacının qoxuları ilə hər kəsi valeh edən Dolce & Gabbana Intenso ətri ilə qadınların arzu və ehtirasını hərəkətə gətirir. Qadınların zehnində seksual bir obraz yaratmaq istəyən kişilər bu ətirdən istifadə etməlidirlər. Dior, tünd qoxuya sahib olsa da, hər bir qadının diqqətini çəkməyincə kömək edəcək. Diqqət mərkəzində olmaq istəyən kişilər üçün ideal seçimdir. Hugo Boss, bu əfsanəvi ətrin adı da, tərkibi də dəyişib. Boss Bottle Collector Edition adı ilə istehsal edilən yeni versiya vanil, gavalı, limon, alma, darçın, səndəl ağacı notlarından ibarətdir. Tərkibinin dəyişməsinə baxmayaraq, ətir yenə də əvvəlki təsirini qoruyub saxlayıb. İlk görünüşdə qarşınızdakı qadının ağlını başından almaq istəyirsinizsə, bu ətir sizin köməyinizdə mütləq çatacaq. Boudicca Vodi. Bu ətri afrodiziak da adlandırmaq olar, çünki insanda şəhvət hissi oyandıran qoxular yayır. Ardıc, qırmızı və qara biber, jasmin, zəfəran, tütün kimi qoxuların birləşməsindən yaranan bu parfüm həm kişiləri, həm də qadınları özünə məftun edir. Daha doğrusu, bu ətirdən istifadə edən kişilər qadınları özlərinə maqnit kimi çəkməyə başlayırlar. Le Labo. Bu ətirin əsas notunda gül qoxusu yer alır. Gül dedikdə ilk öncə ağlınıza qadınlar gəlsə də Le Labo Rose 31 gülün valeh edici qoxusunu kişilərin istifadəsinə verir. Bu ətir romantikaya üstünlük verən xanımları cəlb etmək üçün ideal variantdır. Siz də öz favorit 5 ətrinizi bizimlə bölüşmək üçün fikir bildirə bilərsiniz. Videonu bəyəndinizsə, bəyənib paylaşmağı və rəy bildirməyi unutmayın. Təşəkkürlər.